Allah rahmet eylesin. Buyurun buyurun, siz deyin, ben de ona kadar buradakileri burada ben geydeyim. Təkdim edelim ki, mesela hal-hazırda, mesela Xocavənd şəhəri, bir de Əsgəran qalası, ben bak bildiğim kadarıyla orada, hatta bizim polislerimiz orada şehit oldular, minaya düştüler, orada minalar hala bastırılır. Bir de o Əsgəran istiqamətidir hala deyirsən, atışmalar gedir bildiğim kadarıyla. Xəbərlərdə oxudum ki, Ruslarla ermənilər orada atışmalar olub. Yani orada yazılır separatçılarla sürbəranlar arasında çatışma olub. Mən bilmiyorum nə məsələdir, bunu istedim aydınlık getirəsiniz. Onu hansı, haradan götürdünüz siz Tural Bey? YouTube kanalında gördüm, orada yazılmışdı ki, separatçılarla sürbəranlar arasında atışma var. Dəfələrlə olub mən bilə. Bu hafta bilgisi olan dostlarımızdan kimsə varsa, bilgisi varsa bizə məlumat versin, xahiş edirəm. Zəng edin, zəng edin, məlumat verin. Çünki müharibə dövründə də bu xəbər var.